Aziz və hörmətli həmvətənlərimiz, verilişimizin ən sonuncu qismətindəyik. Telefonlarımız açıq olacaq. İndi birazdan ekranlara biz qoyacağıq telefonları. Sizdən də eşitmək istərdik bugünkü mövzu ilə bağlı. Əsas iki, yəni mövzudan söhbət getdi. İki, birisi Azərbaycan Milli Hərəkatı ilə bağlıydı və eyni zamanda Babək qalasında yürüşün Ərdəbil qolunun filmini də sizə göstərdik. Və verilişimizin ikinci qisməti isə həmin DAEŞ-in və yaxud İslam hökumətinin İraqdakı irəliləyişləridir. O cümlədən Kürdnişin, yəni bölgələrə, məntəqələrə hücumu və onun nəticəsində Kürdlərin silahlı qüvvələrinin silahlarını bəzən hətta atıb qaçmaları və Amerikanın, yəni məsələyə müdaxiləsi ki, geniş və ətraflı şəkildə Sayın Əhməd bəy və eləcə də Sayın Sadıq bəy vasitəsilə müzakirə olundu. İndi isə yəni söz sizdədir. Sizin telefonlarınızı gözləyirik. Bu məsələyə yəni münasibət bildirməniz çox-çox əhəmiyyətli olar. Çünki uzun zamandır kürdlərin də apardığı siyasət bizim bölgədə, məntəqədə hər kəsə bəllidir. Bunların gördüyü işlər, əməllər bir növ yəni kürdlərdən də bir böyük bir yəni div düzəldib qoymuşdular. Kürt televizyonları və onlara dəstək olan bir çox qruplar, hətta bəzi dövlətlər, Avropa dövlətləri filan ki, iddialıdırlar ki, bunlar bu qədər gücə filan malikdir və biz gördük ki, yox, elə də deyilmiş. Yəni, bunlar sadəcə, Əhməd bəy demişkən, partizani savaşlarda bir qədər başarıqlı olublar ki, yəni atıb qaçma. Amma biz gördük, neçə yüz nəfər DAEŞ-in müqabilində tez təslim olan silahını atıb qaçan kürdlər artıq hər kəsə bəlli oldu ki, yəni bunların durumu, vəziyyəti o qədər də deyilən qədər, yəni təbliğat aparılası qədər də deyilmiş. Yəni bu önəmlidir. Çünki bizim bölgədə də bunları çox böyük təhlükə bilirdilər. Nə bilim, Qərbi Azərbaycanda filan. Biz özümüz də danışırdıq onların təhlükəsindən filan. Amma belə görünürsə, heç, yəni doğrudan da biabırçılıq və abırtökən, yəni bir ordu, adını ordu qoya bilsin, ordu da qoymaq olmaz. Yəni, bir 80-70 nəfərin qabağında bir dənə ordunun qaçmasının adına ordu demək olmaz. Telefonlarımızı qəbul edək, sizlərdən eşidək. Tehrandan iki telefonumuz. Buyurun, eşidirik. Alo. Alo, salam, Cavad bəy, yorulmayasınız. Əleyk salam, çox xoş gördük sizi, buyurun. Cavad bəy, əvvəl iki dənə sualım vardı. Biri buradır ki, bu BBC nə cür bir gün ara, bir gün ara şeydən, kürdlərdən verilişi var, mövzuu var, danışırlar. Amma Azərbaycandan bu cəmiyyətlə zadına bərnaməsi yoxdur. İkincisi, bu da buradır ki, istəyirdim, İran televizyonunda dedilər, Türkiyədə bir encil tapılıbdır, 2000 il bundan qabağınkıdır. Ondan sonra qədimki encil ki, əlan bu məsihlərin əlində vardı. 500 ilindən olankidir. Sizin görən bu düz deyə yalandı. Təşəkkür xuda. Sağ olun, təşəkkür edirəm. Buyurun, bəli, öbür telefonumuz da təəssüflə kəsildi. Valla, BBC müstəqil bir televiziyondur. BBC-nin proqramı televiziyonuna biz müdaxilə edə bilmərik, amma dəfələrlə biz demişik, etiraz gedərsə, etirazlar olunarsa proqramlarında dəyişiklik eləyə bilərlər. İndi kürdlərdən daha çox deyir, danışır, ona görə ki, onların nüfuzu daha çoxdur. Bu təbiidir, Avropa dövlətləri də onlara dəstək verir, onların arxasındadır və biz bu dəstəyi də hər halda həm hər zaman həmişə də görünür. Azərbaycanda da nə zaman hərəkət olubsa, o zaman elə BBC də deyib, ayrısı da deyib, dünya gündəminə gəlib, biz mitinglərdə də gördük. Amma bir yerdə ki, hərəkət yoxdur, sakitlikdir. BBC dursun, zaten Azərbaycanda nə danışsın? Tutalım, gəlsin günü Azərbaycanda nə desin? Urmi göldü, onu da bir çox hallarda yəni deyir elə. Ya deyirlər, yazıblar, mən özüm bəzən məqalələrini də oxuyuram. Televizyonlarına baxmıram, bilmirəm. Ona görə də bunlar özləri, öz məsələləri də biz bilmirik. O ki, yəni işarə etdiyiniz İncil məsələsidir. Bu da bizim o qədər, yəni bizim maraq dairəmizdə olan bir şey deyil. İncil tapılıb, nə bilim, kansda kitab tapılıb. Hər halda bilgimiz olsa biz web siteyə qoyarıq, web saytımızdan oxuya bilərsiniz. Yəni televizyon olaraq gündəm məsələmiz deyil. Sizin o dediyiniz sual. Ona görə də bilgimiz də yəni yoxdur bu barədə. Buyurun, ikinci xəttdən, Tehrandan buyurun, eşidir, gəl o.
Hoş gördük sizi taşakçı, sağ olun. Gördüğüne de dedim ki bu kütlerin devamı ile yalandan tablir değil. Bel, siz yardımdadır, size meşe değil. Bir saat dayanamadılar, gördüğüm bir saat dayanamadılar. Hı-hı. O hafta dedim ki bunlar tablir ediyor, yalan bir saat devamlı yoktu. Alan o sulaza dalıplar, Amerika burada hayanet eledi, bize ki gitti olarak kömehli eledi. Bağlar ele büyünleri, büyünü Kürdistan her yerine alacak dediler. 70-80 defer artık da yok. Amerika havadan onları müdafiye ediyor. Hala onlar her birinde dayanıplar. Eğer düğüne Amerika gitmeseydi düğün gelip çıkardı Kürdistan'ın başında. Tamam tablıktı. Kürt hiç vakit sanki münezzemde ve golemed o balığı hiç vakit devam getirebilmez. Yani azen onun kudreti cengisi yoktu. Fakat tablığı çoktu. Vaktiniz hayır olsun. Sağ olun. Çok teşekkürler. Yakin çoğu birinci fikrinize bir münasebet bildirilecek. Üçüncü xəttdən Avropadan buyurun, alo. Alo. Buyurun bəli. Salam, iyi olmayan sizə, Əhməd bəy də, sizə də, Sadıq bəy də. Sağ olun, buyurun. Salam deyirəm. Bu kütlərin çox zamanda danışıqlarında da baxır ki, güya ki, elə özlərini aparırlar ki, güya ki, çox savaşqılan, cəngavə, sələhşür, mübariz bir millətdirlər. Amma indi gördük ki, bunlar hamısı elə bir qoğulur. Fuşalı idi o faşistlər deyilə pəhləvan tənbəymiş elə bilirsən ki bunlar nə vaxt idi özlərini bu günlükdə təvəllüq edibmişlər. Ondan sonra Əhməd bəyə təşəkkür edirəm, çox qəşəng bir kəlmə tapıbdı o qaç mərcə idi. Hətta puç mərcə də demək olar. Ondan sonra təş mərcə. Mən o, təşəkkür edirəm sizin sözdə qatılıb belə adını puç mərcə qoysaq yaxşıdır. Çünki qaç mərcə bəlkə klassikdir ki başlanır. Puç mərcə desək, tüm Fars olacaq, bütün dünya biləcək, başa düşəcək. Bəli, bəli. Deyir də ki, bunlar o Sulbuzdakı o şanvarlarını zıddanı istiqaldıq, qaçıdılar, ya o qızlarını ki, göndərirlər o Daşın qabağına. Bunların o qədim ariyayı sünnətləridir ki, o sasanlara necə ərəflər, əzətlərə ilə tanımlarını zıddanı, hətta lüxt uryan göndərmişlər. Elə bunu da deyim, mən istedim taşdik olaraq pişnad edəyəm Barzamiyə. Məsələ, biraz ömrülər izafı olu, elə bu metoddan istifadə edə bilərik. Çox sağ olun, sağ olun. Sağ olun, çox təşəkkür edirik. Buyurun, Urmudan buyurun, eşdir, gəlum. Salam, cavab gəl. Aleyhisselam, buyurun. Əhməd gəldi, salam. Bizim cənə boğulma, Amerikanın orəni Ərək təvrülatını çox güzel açıqladı. Sizin səssiz təəssüflə anlaşılmır. Əgər mümkün olsa siz bir daha ayrıdan zəng eləyin. Çünki heç bir şey anlaşılmır. Türkiyədən buyurun. Türkiyədən buyurun. Bəli, buyurun. İyi axşamlar. İyi axşamlar, buyurun. Ha, ben Türkiyədən arıyorum. Hı-hı, buyurun. Erzurum'dan arıyorum. Siz bu programı ne amaçla yapıyorsunuz? Siz kimsiniz ki bize o sualı siz verirsiniz? Ne amaclara, ya ona demek, ne ona sual? Şimdi siz burada şey yapınız, bak şunu söyleyeyim size. Yo, siz birinci özlü təqdim edin. Kimsiniz? Kaçan. Siz kimsiniz? Özlü, bir dəqiqə. Özlü təqdim edin. Bir dəqiqə. Biz həqiqəti deyirik. Pişmərgələr qoyub qaçıb. Bu həqiqəti doğru deyil mi? Siz burada ırkçılıq yapıyorsunuz. Pişmərgələrin qaçmasını demək ırkçılıq mı? Ama hakaret etmeyin. Şimdi sonuçta... Tamam, hakaret değil. İşi sizin için de çok tehlikeliyiz. Pişmergeler sincarı koyup kaçıplar. Bunu biz bizim için de dünya, çok tehlikeli işit. Dünyada bütün gazetelerde yazdı. Bütün dünyadaki gazetelerde ırkçılık mı yaptı? Hakaret mi etti? Savaş meydanında olan herhangi bir hakikati yani demek hakaret şunu iyi bilin. Bugün AK Parti hükümeti IŞİD'i resmen destekledi. Hı-hı. Ve IŞİD cirit açıyor oralarda. AK Parti sizi de destekliyor. Sizi de destekliyor. Darak. Keçe gösterdi. Kıvır zıvır bak. Tamam. Keçti gösterdi. Buyurun. Rusya'dan buyurun. Hakikati diyen ne oldu ırkıcı? Tamam Mehmet. Bunların ne salam buyurun. Benim azizlerim ve kardeşlerime salamlar. Günah sağ olun buyurun. Her üstünüze. Sizin güzel sohbetleriniz var. Ben bu Güney Azerbaycan'ın durumu hakkında sohbet edeydim. Test edeydim bizim durumumuz. Dediysen güclü vardı. Benim de bir sualım vardı. Xahiş edirəm cevap verirsiniz. Buyur. Ay Əhməd bəy, her üçünüzə deyirəm, Sadıq Həmin, her üçünüzə. Bu Fars rejimi bizi hansı bizim milleti asimilasiya aparır? Nə ilə aparır? Dininə aparır? Yoxsa
əlifbiyinə aparır. Bini bir açıqlayın, bizim qardaşlarımın gözləri ilə basılsın. Bu durumu da çox qabağa getmək lazımdır. Nə qədər tələsdir, həm də xaricdə, həm də daxildə. Qaldı ki, bu, siz var, Kürt barədə deyirsiniz, Suriya, İraq, İran hamısı. İran heç vaxt istəmir ki, İraq dağılsın, Suriya dağılsın. Valla, mən istəmirəm, heç kim dağılsın, heç kim ölməsin, heç kim heç kim olmasın. Amma mən istəyirəm, İraq da dağılsın, Suriya da dağılsın, İran da dağılsın. Elə Güney Azərbaycan azad olsun. Mənim elə dərdim budur. Mən zindan deyəm. Mənim 90%-ım. Zindanda mən də zindan deyəm. Mən onu belə başa düşürəm. Kürtlər, Kürtlərin dalında duranlar var. Bəli, arvadları yönə deyirlər qabağa. Dağda başda onu öldürüb qaçacaqlar. Boyun oğrayacaqlar. Sağ salamat yağla, mənə bağışlayın. Sağ ol. Urmudan buyurun. Alo. Qalan qalan. Saatım var. Nisbət bəyəxçinə yaxşıdır. Buyur. Bu konu babamı Amerikanın mağazasının Arap kanunlarında çok güzel açıklıyor. Bu çok güzel. Hiçbir şey anlaşılmıyor. Teessüfle sizin sesinizde problem var. Alo. Bəli. Anlaşılmır, səssiz, yəni aydın deyil, nə danışdığınız bəlli deyil, bilmirəm, o kartdandır, ya nə cür zəng telefon açmışsınız, ona görə heç nə bəlli deyil. Əhməd bəy, bir sual oldu ki, yəni sual deyildi, münasibət idi ki, Amerika bu məsələ ilə, yəni Daişi vurmaqla bir növ Azərbaycana da xəyanət etdi. Bilsiniz, biz bayaqlar danışdıq, yəni. Amerikanın Azərbaycanla dostluğu var, düşmançılığı yoxdur. Yəni biz məsələni yerə qatmayaq bir-birinə. Bəzən dost bir iş görər ki, o biri dostun xoşuna gəlməz. Burada Amerika IŞİD-i vurmağı mənim heç acığıma da gəlmir. Çünki IŞİD, bəli, kürtlər bizim gözümüzü torpağımıza göz tikiblər, bizə düşmənçilik eləyirlər, biz onlarla müxalifik, doğrudur. Amma IŞİD də onlardan da qalan düz toxum deyil. Yəni IŞİD də çox. Canı vəhşi bir qurumdur. Ona görə biz burada hər hansı bir tərəfi yox, tutmuruq. Həqiqəti danışırıq. Bilirsiniz, o biri telefon eləyən deyir ki, siz örgütçülük eləyirsiniz, həqarət eləyirsiniz. Mən deyirəm ki, icazə verin, mən not yazdığıma görə o adamın adını bir də deyim. Ərbildə kürtlərin parlamanında Pişmərgə işlərinə baxan məsul adamın adı Ar Harsin. Kürtdür. Kürt məsullarından biridir. O özü öz müsahibəsində Ruda xəbər ajansı, Kürt xəbər ajansıdır. Ruda xəbər ajansına verdiyi müsahibədə özü deyibdir ki, biz biabır olmuşuq. Kürtlər buzur qoyub qaçmamalıydılar. Özü deyibdir ki, bu fərmandehlərin, yəni komandırların bir qismətini biz işdən çıxartmışıq. Bu, onun sözüdür. Bəlli olur ki, onların bəzilərini həbsə salıblar. O divizyonun, o leşkərin adı leşkəri Safindir. Safin o leşkərin ordunun adıdır, divizyonun adıdır. Onun fərmandehinin adı Halqur Xıdır Zahir. O da kürtdür. O da qaçmaqlarını danışıb. Bütün dünyanın xəbər ajansları bunu yazıb. Bütün dünya Sincarın nə qədər faciəli olduğunu yazır. 200 min dağın başına qaçıb özlərini gizlədiblər ki, nə qədər insan tələf olub. IŞİD bizi tutub öldürməsindən. Yəzidilər və ya izlədilər. Onları qoruyan pişmərgələr idi. Pişmərgələr bunları qoyub özləri qaçıb. Bunu bütün dünya yazıbdır. Biz bunu danışanda, olur, biz deyəndə ki, bunların adını pişmərgə qoymayın, qaçmərgə qoyun. Bu təhqir deyil ki, bu həqiqətdir. Bilirsiniz, indi dostumuz deyir, biz örgütçülük eləyirik. Əgər xəbərin düzünü demək örgütçülükdürsa, o zaman düz deyir. Aydın. Bunlar sadəcə bu metodlardan, bu şeylərdən istifadə edirlər. Həmişə özlərinin xeyrinə olmayan bir şey olursa, siz diktatorsuz, siz irqçısız, filansız, filansız, filansız. Amma həqiqət var, burada bu həqiqətlər danışılmalıdır. Biabır olan özünü itirər, ağzının nə çıxdığını da bilməz. Bunlar biabır olublar. Bu pişmərgə məsələsi o qədər biabırçılıq ki, tumanını toyub qoyub qaçmalar o qədər biabırçılıq olubdur ki, bunlar bilmirlər nədən danışırlar. Buyurun. Ərdəbildən buyurun, alo. Salamünaleyküm. Aleykümselam, xoş gördük, buyurun. Davat müəllim, yorulmayasınız. Sağ olun, çox təşəkkürlər, buyurun. Qonaqlarınıza da salam ərz edirəm. Mən Ərdəbil şəhərindən zəng açmışam. Buyurun, müəllim. Mən İranla, Əraq hərbi zamanı, həm İranın kürtləri ilə onu da zəng elədim. Və ələm də indi şofir olmuşam. Kürdistanın
Ərəqin Kürdistan şəhərində işləydim neçə illər idi. Həttələr o yerdə ki, zəngi vardı, Quil yolunda, Musa ilə Ərbilin arasında, o aralarda mən çox fəaliyyət eləmişəm. İmtada indi eləm, bu cür olur, gəlib oturmuşuq evimizdə. İstəyirdim bir dənə məsələni ərz edəyəm xidmət üzrə. Bu zəngi rabitəsində, Ərəqin zəngi rabitəsində müxtəlif şayələr çıxıbdı. Əl cümlə biri də budur ki, deyilər, Amerika istəyirdi, tondro qüvvələri, İslami tondro qüvvələri bir bəhanə ilə dünyanın hər tərəfindən yığa, topluya Ərəqa və orada çün bu tondro qurulların əlindən Amerika həmbəşə əziyyəti azardı idi. Bir gün Belinadın çıxıydı, bir gün Əl-Qayda çıxıydı, səhər Taliban çıxıydı, bir gün Fələstin çıxıydı, Qəzzə çıxıydı. Bunların hamısını yığa, toparlayıb bir yerə, orada hamısını bir yerə cəmləyəndən sonra bunları orada aradan apara, beynindən apara. Dedim bu moriddə ayı ovalıdan soruşaq, ayı beləncə bir şayəmi səhəti ola bilər ya yox? Sağ olasınız, əllərinizə alınmasın. Aydın, çox təşəkkür edin, çox sağ olasınız. Buyurun, Urmudan, alo. Salam, Cavad Bey. Salam, bəli, səs sizin də aydındır, buyurun. Səsim gəlir. Bəli, bəli, buyurun. Bugün cənab olmalı Amerikanın müvəzzəfin Ərəq təhavülatına görə çox gözəl atıqladı. Bu ki, biz Ərəqə bu şərtlə yardımla köməkli eləyəcək ki, bütün tərəflə yığışıb bir fəraci dövlət təşkil verələr. Belə ki, birlikdə bir demokratik dövlət təşkil verələr. Bağdadın mərkəziyyətindən. Bu mühüm elanın mövzəyə, Amerikanın elan mövzəyəsindən sonra bu bunu göstərdi ki, Amerika daişi bir tonmaq eləyib həm Şiyə Ərəqda, həm Şiyə, həm Sünni, həm Məsih, həm Kürdün, həm Türkməni əzət ha, bunlar məcburən yığışalar bir bir-birlərini bir köməklik eləyirlər və Ərəqin bir tövlüğü qalır. Yəni, bundan da bu yana hərəsi bir hava çalmıyor. O yandan Maliki Şiyə, Şiyə deyə və sünnələ ərəzə. Bu yandan Bacıqanı Kürt, Kürt deyə Türkmənlə ərəzə. Və tüm dünya Ərəqin nəftinə ehtiyacı var. Amerika daişi yaratmaqda əsl hədəfi Ərəqi birləşdirməkdir. Və bunu da görür. Və savaş uçaqlarında Ərəqə sembolik manov şəklində yollayır. Yəni, əsr Amerikanın hədəfi budur. O, bütün o nəfləri birləşdirə və qabaqçı Ərəq yenə yerində qalır. Yəni, bu kütlərə mən burada bir təhsiliyə tərzi edirəm ki, yenə çoğunu əyaqlayacaqlar və heç yerdə yetişməyəcək. Yəni, nə Kürdistanı çıxacaq, nə bir hətta o xutmuqlarlıqçı var, heç oraya çıxınacaq bizə. Bundan mənə, yəni, bir bütöv Ərəqlə biz üzləşəcəyik. Amerikanın əsl hədəfi daişi yaratmaqdan budur. Bir də ki, Əhməd bəy, sizdən təzazı edirəm ki, musiqi babasından bizi də bir nəzərdə alasın, Qərbi Azərbaycan. Yəni, bu tərəfdəki cəmaat çox qədimi xanəndələr, Barış Mançoğlu, Suzan Əksoğlu, Edibak Bayramdır. Bunlara çox əlaqələr var. Əyrim kanısı, bunlar da yerləşdirəz bənim ləri. Sağ olasınız. Buyurun, Tehrandan alıb. Alo, salam Cavad bəy. Aleyh salam. Səsim yayılırdı efirdə. Var bəli, efirdədir, buyurun. Mən sizdən Əhməd bəydən bu qardaş Əlan Ərəsib, onun adını bilmirəm. Çox təşəkkür edirəm bu bərnamədən. Mən Cavad bəy, Allah şahiddir, bu 25 ildir Tehrandayam. Öz dilim üçün mübarizə eləmişəm 25 ildir. Mən birimlərin bu Babək qələsini ki, qoyduzə, mən ehsas edirdim ki, cavanlarımız, ya xanımlarımız, məsələn, öz dilimizi istəmirlər. Bugün bu Babək qələsi bir həqiqətidir. Gördüm, bavər eləsəm bu 25 ildə gördüm ki, bəli, bizim cavanlar, ya məsələn, uşaqlar ki, oynurdu ya. Ya o xanımlar ki, öz dilimizi, öz torpağımızı istəyirlər. Mən əhsan ürəkdən bugün vaqəyən çox şey durmuşam bu həqiqətə cəhət. Bu həqiqətlərdən mən sizlər cavab verirəm həqiqəti. Həmişə bu həqiqət sözləri, həqiqət işləri bu millətimiz ki, bunlar aidin eləmirlər, bu faslar dövlət, mənim faslarla işim yoxdur, bu dövlət ki, həqiqəti aidin eləmir bu millətə, siz bu bərnamələri, bu həqiqət bərnamələri bu millətə görsədəsiniz, bu cür bərnamələri, əzərin, mübariz insanları, ya öz torpağına mübariz eləyən insanları, əslən də dalı çəkilməyəcək bu bərnamə həmişə var, qoy biz sənə ərz eləyim. Allahın peyğəmbəri ki, peyğəmbərliyə qudrət ilahi ilə çatdı, peyğəmbər neçə illər zərd çəkirdi. Tüm həqiqəti mərduma bilindirərlər, məskər elirdilər, nə biləm, daşlayırdılar, ayağın altına deyil, tikan tökürdülər, neçə il dağlarda qaldılar bu cür azbaşıq, bəli həqiqəti mərduma bilindirdi ki, peyğəmbərdir. İndi qardaşım, bu həqiqət gərək, bu türkə, bu faslara bilinə ki, biz
Türkiye bir günde bahem olacak. Oğuz buğuz bu 33 milyon nefer. Sizden çok teşekkür ederim. Bir de bu sahil, sahilimiz Sivas sağ olsun. Ondan çok memnunum ki diz veririz noktaları koymur kalan. Hemişe de bu noktaları sesin yap dəqiq bu milletimize aydın eləsin ki bu sahil danışacınızda. Sizden, mənimle xudafiz. Sizden çok teşekkür ederim. Sağ olasınız. Çok teşekkürler. Almandan olan telefon təəssüflər kəsildi. Təbrizdən buyurun. Alo. Alo. Buyurun, bəli. Alo, mənim səsim gəlir. Bəli, siz efirdəsiniz. Buyurun. Salam, Cavad bəy. Aleyhisselam. Cavad bəy, bu Dadaş diyarından şimdi zəhvimişler, Türkiyədən, İstanbul'dan. Hı-hı. Sözüm onadır. Bu bizim sözümüz deyir ki, pişməcələr oradan qaçıbdır. Oranın əhalisi, Şingalın əhalisi, Zimarın əhalisi, əhalisi bunu deyidilər ki, pişməcələr bir dənə kurşun atmamışdan bizdən öncə, bizdən qabaq qaçdılar. Və hətta olan əhalisi deyirlər ki, bu məsul bazanı ki, deyir ki, biz dövlət quracıq filan eləyəkdir, yox. Bu necə ola bilər ki, öz millətindən difa eləyə bilmir. Bunun ordusu qorub qaçır. Və hətta o məsbadanı Şingalı deyir ki, bizim qəlbi Kürdistandır. Bu necə belə ola bilər? Bu daş, bu Ərzurumdan bizim bu qardaş dəhbiri. Bunlar ki, öz söhbətləridir. Biz bu Kürd kanallarına ilə biz baxırıq, görürük nə xəbərdir. Nə olur, nə bitirir orada. Nə orada zülm oldu bu Türkmen bizim Türk qardaşlarımıza. Nə hakaret deyilər bu Türkmen qardaşlarımıza. Hər gün Nur Malik'in başına vırırlar, deyirlər, sən ordun qorxaq deyir, Musili əldən verdi. Və günlə biz gördük ki, pişməcələr nə qaçdılar orada. Və qoru ələflər demək, əlfərar elədilər oradan. Məncəm bu qədər, bir dəmə, üzr istəyirəm, cavab bəy, sizdən bir xaricdən maridistin bu xəbər, günaz xəbərləri gedəndən sonra bu və havanın vəziyyəti də deyirsin, yazılsın. İnşallah. Olsa da əlifba latini olmasın. Niyə ki, biz bu küt kanlarında görürük ki, Bataz Ərvardan öz topraqları bilirlər. Və təzahatı da bu Yudai televizyonunda mən baxırdım, gördüm ki, Xuzistan əhvazı da öz topraqları bilirlər. Siz buna diqqət eləsiniz, Yudai'nin o xəbərlərindən sonra ki, vəziyyət o havanı deyiri, o nəxşədə baxsız görərsiniz ki, Xuzistan da öz topraqlarıdır. Məncə bu qədər sağ olasın. Sağ olun, çox təşəkkür edirəm. Əhməd bəy, lütfən buyurun. Cavad bəy, bu son telefondan başlayaq. Bu kürtlərin Sincardan qaçması, əlbəttə ingiliscədə Sincar deyir. Çox sağ olsun dostumuz, mənim yadımdan çıxmışdı, xatırlatdı ki, ona Şingal da deyirlər. Kürtlər daha çox Şingal deyirlər, bu ingilis dilində Sincar yazılır. Mən də xəbərləri ingilis dilində oxuduğum üçün çoxunu o tələfüzdən deyirəm. Orada yəzidilərin və ya izədilərin böyüklərindən biri İlyas Baba Şeyxdir. Çox mühüm figurlarından biridir. İlyas Baba Şeyxin də şikayətinin biri bu olubdur ki, və bu kürtlər bizi qoruyacaqdılar və bunlar bizdən qabaq niyə qaçdılar? Yəni istəyirəm deyəm ki, bunu da xatırlatmaq istəyirəm ki, bu indi təhqir olunurlar olsunlar, amma həqiqət budur da. Qoyub qaçanı deyərlər. Hı. Sən vaxt ki, tumanı qoyub qaçırsan, o tumanın videosunu da çəkərlər, qoyarlar sayta, deyərlər ki, bu adam tumanı nə qoydu, qaçdı. Tumanı qoyub qaçmaq da o məntəqədə çox pis bir şeydir. Yəni, elə bil ki, insan namusunu qoyur, qaçır. Bu, Xosro Pərviz zamanı, Sasanilər zamanı ki, Ərəblərin qarşısında Sasani ordusu bətər məğlub oldu. 150 min ordu ilə getdi, 20 min ordunun qabağında. Ərəblərin qabağında məğlub oldu. Ərəblərin ordusunun bir qisməti hələ sudaydılar, sudan keçirdilər. O keçənlər bunları məğlub elədi. O biri ordunun o dalı ki, hələ arxası ki, sudan hələ keçməkdəydi, gəldilər, gördülər ki, məsələ qutarıb. Bu işdə 150 min, deyək ki, 10 minin qabağında qaçdı, darmadağın oldu. Sasani şahı arvadını, uşağını, paltarını, tacını, təxtini, hamısını qoyub qaçmışdı. O cəbənin arxasını görmüşlər ki, bu çün şahdı, şah paltarı ilə qaçır. Hər kəs görəcək ki, bu şahdı paltarını qoyub qaçmışdı. Qoy tanınmayan mən, başa düşsünüz. Yəni, bu
O dövrədə bəzi adamların içində, bəzi olur da, yəni Bənisədir də çadırı ilə qaçdı. Bəli, bəzi fərhəngilərdə vardı ki, bu cür yeri gələndə şalvarı da qoy qaç. Bu, sulduzda da bula şalvarını qoyub qaçdılar mən. Əgər səhv eləyirəmsə, sulduzlular zəhlisi. Zəhvur, kürdün bir zəhvursun desin ki, yox, səhv eləyirsən. Biz şalvarımızı qoyub qaçmadıq, şalvarla qaçdıq. Qaçmalarına ki, da iddia eləməyəcəklər ki, tumansız qaçmadıq, tumanımızla qaçdıq. Desin. Biz de deyir ki, deməli, sən tumanla qaçan imişsən. Bəzilər də tumansız qaçdı. İndi bu ki, dostlarımızın biri, soydaşlarımızın biri dedi ki, Rusiyadan deyir ki, Amerika, İran sizi necə idarə edir? İran bizi 90 ildir asimil eləyir. Millətimizin içində kompleks yaradıbdır. Azərbaycan faallarının bəziləri bu komplekslərdən dolayı görürsən ki, bəzən öz işlərini buraxıblar, düşüblər bir-birinin canına. Bu, İran dövləti bizi bu cür idarə eləyir. Adam gedib iş görə bilmir və ya görmək istəmir. İşi gücü olub ki, Günas TV-yə və ya filan adama ki, fəaliyyətini reyib tutun. Bu da olub onun işi. İran bizi bu cür idarə eləyir. Və bundan biz keçəcəyik, mütməninlə keçəcəyik. Soydaşlarımızın biri dedi ki, Amerika Ərdəbildə şayə vardı ki, Amerika bütün fanatları yığıb ora, bir dəfəlik hamısını öldürsün, qutarsın. Elə o dediyi kimi, bu belə şayədir, elə düz dedi, şayədir. Bu şayələrin üstündə ciddi söhbət getməz. Amerika öz kontrolunda adamları bir məmləkətdən o məmləkətə apara bilər. Amerika bunlardan savaşır. Bunlar Amerikanın kontrolunda deyək ki, yığa apara Amerika deyə gəlin ora. Sonra orada məni gözləyin, mən sizi mühasirə eləyəcəm, vuracam, öldürəcəm, siz də gözləyin məni. Belə deyil. Yəni, bu elə deyilmi, Sadıq bəy? Siz nə fikir edirsiniz? Əlbəttə, tamamilə doğrudur. Yəni, yanlış, mən həmişə düşünürəm ki, yəni bunu demək lazımdır bizim tamaşaçılar. Bu, keçənlərdə yadınızda olsa danışırdıq. Bölgədə gedən bütün proseslər birbaşa və yaxud dolayısı ilə Güney Azərbaycana təsir eləyir, bizim milli hərəkata təsir eləyir. Ona görə də doğru bilgi vermək, doğru təhlillərin ortaya qoyulması, doğru xəbərlərin verilməsi elə olur, elə hallar olur ki, siz görürsünüz ki, məsələn, Qərbi Azərbaycanda kürdlərlə bağlı o qədər şişirdilmiş xəbərlər verirlər, o qədər belə həddindən artıq belə narahat edici bir xəbərləri qoyurlar ki, güya artıq, məsələn, kürdlər gəlib bizim torpaqların hamısını alıb aparıb və bizim millətdə səsini çıxartmadan təslim olubdur. Halbuki belə deyil. Düşünün ki, istənilən balaca bir şey olursa, bizim millət onu ciddi etiraz edir. Xüsusilə də ki, əgər bizim ərazimizə bir kimsə göz tikirsə. İndi qaldı ki, bu məsələlərin təhlilində doğrudan da Əhməd bəy belədir ki, məsələləri şayə gözü ilə baxmağımız, şayə gözü ilə yanaşmağımız, onu o cür dəyərləndirib... Tuğotaya kimi baxmaq. Tuğotaya kimi. Onu o cür dəyərləndirmək heç də doğru deyil. Həqiqət var, onu deyin. Həqiqətlərin üzərində danışmaq lazımdır. O, Türkiyədən qatılan o kürd o adam ki, deyir, bizi təhqir edirsiniz. Mənə elə gəlir ki, artıq bunlar da bu metoddan əl çəkməlidirlər. Yəni, əgər bir ordu gedir 200 min əhalisi olan Şinqal, düzdür mü? 200 min əhalisi olana söz verir ki, mən sizi qoruyacaqam. Sonra 70 nəfər gəlir ona hücum edir, ondan qabaq qaçırsa, bu deməli orada heç kəsin əmniyyətini belə qoruya bilməz o bölgədə. Ona görə də yəni getsinlər öz problemləri ilə məşğul olsunlar. Bizim təhqir edəməyə heç bir şeyimiz yoxdur, hövsələmiz. Mən bunu soruşum Sadıq bəy sizdən. Bir adam ki, söz verib bir şəhri qoruya, bir ordu. Qoyub qaçır. O, özün təhqir eləyir ya biz ki, onun xəbərini veririk, biz təhqir eləyirik. O, özün təhqir eləyir bir, bundan sonra artıq onlara güvən yoxdur. Bilirsiniz, mən ona görə dedim, bunlar Ərbildə, ümumiyyətlə, o İraqın şimalındakı elədikləri bu iftiza, bu iftizadır. Bunların o yazıldı tarixlərinə. Bu iftizahla bunların o Suriyadakı yaşayan kürdlərə, İranda yaşayan kürdlərə, Türkiyədə yaşayan kürdlərə, hamısına böyük bir xəbərdarlıqdır ki, yəni sizin durumunuz budur. Sabah, məsələn, bilirsiniz, Suriyadakılar deyirlər ki, Türkiyədən və yaxud İraqda olan qüvvələr gəlib bizə dəstək olacaqlar. O birisi deyir ki, İranın o çeyində olanlar deyir ki, Kürdistandan, o şimali İraqdakı
o Kürdistan bölgesine. Oradan gelecek, bize ordu gelecek, silah gelecek falan gelecek. Yani bu təbliğatları o kadar aparırlar. Ama fakt göz qabağındakidir ki, bunlar öz şəhərlərini, öz kətlərini belə qoruya bilmir. Şalvarını saxlaya bilmir. Təhlili ki, zamanımız var. Başka bir telefon qəbul edəcək. Alo. Alo, selamu aleyküm. Aleyküm selam. Ben Almanya'dan arıyorum. İsmim Hasan Akay. Hoş gördük, buyurun. Ben sizi çok iyi takip ediyorum. Ben Türk'üm normalinde. Programlarınızı çok severek izliyorum. Çok güzel programlar yapıyorsunuz. Şu anda heyecanlıyım, kusura bakmayın. Çok güzel konular işliyorsunuz. Ben bir Türk olarak şu andaki Türkiye Cumhuriyeti'nin politikasından çok üzülüyorum. Şöyle üzülüyorum. Sizleri şu andaki mevcut hükümet sizlerin uydudan yayın yapmasını yasaklayan bir hükümet. O yüzden ama sizi çok güzel takip ediyorum. İnternet üzerinden takip ediyorum. Çok severek izliyorum. Allah uzun ömürler versin sizlere. Sağ olun. Bu arada Ahmet Obalay'ı da çok iyi takip ediyorum. Allah razı olsun ondan. Güzel programlar yapıyorsunuz. Benim demek istediğim şey şu. Şu anda mesela Türkiye sınırlar içinde 7 üzere geçiş yapılıyorlar. Araplar geliyor ama Türkmen kardeşlerimizin kapıda pasaport soruyorlar. Böyle. Bu beni çok üzüyor bir Türk olarak, bir Türk milliyetçisi olarak. Ben Anadolu Türk'üm. Anadolu milliyetçisiyim ben. Elçi Bey'in kitaplarını çok okudum ben. O yüzden çok üzülüyorum. Ama sizin programlarınızı çok seviyorum. Çok takip ediyorum. Dediğim gibi Allah uzun ömürler versin sizlere. Sağ olun. Çok teşekkürler. Sağ olun. Bu Sayın Sadık Bey, izin verseniz ben o meseleye bir toxunum. Demeli, Suriye'den gelen Ərəblərin Türkiye'de Türkiye dövlətinin xərci ilə, Türkiye büdcəsindən, millətin büdcəsindən istifadə edib, çadırlarda yeyib içənlərin, şəhər tikib orada, şəhərlək, yəni çadır şəhərlək deyirəm tikib, orada yaşayanların məktəblərinə, okullarının pulunu, səhiyyə, həkim, doktor, yemək, içmək, hamısının xərcinin verilən, xərclərinin verilənlərin sayı 600 min nəfərdir. Türkiye Cumhuriyeti'nin özünün dediğine göre. Ben bu tezahürde Türkiye'deydim. İstanbul'da en az ben gittiğim yerlere, Taksim'le, o merkezlerden danışıram. Her yer doldu Suriyeli'nin. Suriyeli'nin. Ve buna ben narahat değilim, deyirəm sağ ol, bravo. İnsan olarak kömeyleyibsiz. Bu güzel bir işdi. 2 gün evvel Türkiye Böyük Millet Meclisi'nde dava çıxdı bilirsiniz. Vırsındır birbirini vurdular. Evet. Neydi o dava, neyin üstündeydi? MHP'nin bəzi nümayəndələri, o cümlədən sağ olsun Sinan Oğanı, mən Sinan Oğanın bəzən tənqidçisi də olmuşam, amma burada düz iş görübdü. Etirazı buydu ki, Əraqdan gələn türkmənlərə niyə yol açmırsınız? Əraqdan türkmənlər qaçıb, bu işi oranı aldıqdan sonra gəliblər Türkiyə sinirinə, Türkiyə yolu bağlayıb onlara. AK Parti onların yolunu bağlayıb ki, bizə gəlməyin. Nətər oldu? Türkmənlər Suriyeli qaçqınları qədər bunların dəyəri olmadı mı? Ən azı onlara yol ver, pul vermə, çörək vermə, heç vermə, heç nə eləmə. Ən azı yol ver, onlar gəlsin bu tərəfdə, qırırlar onlar o tərəfdə. Bilirsiniz, bu nə eləmədi? Dava da bunun üstündə idi. Bir-birinə saldırdılar, bir-birini döydülər, bir neçəsinin başı gözü qanadı. Kərkiki qorumaqda da Türkiyə mükəlləfdir, yəni oraları qorumalı idi əslində. Lozan anlaşmasından səhv eləmirəmsə orada da yazıbdır. Türkiyə Əraq yaranından, yəni Osmanlı Lozan anlaşmasından qabaqdı bağışlayın. Osmanlının vəzifəsinin biri də bu olubdu ki, həmişə Kərkükdə türkmənləri qorumaq üçün ordu saxlasın. Bu tarixi bir sənəddir, bunu da gizlətmək olmaz. Onu da eləmədi. Ordu da saxlamadı, onu da eləmədi. Kərküklərin başında Kərkük türkmənlərinin başına gələn bəlanın bir qisməti AK Partinin özünün istəyi ilə olub. Biz bunu yalan, o ambiyana burcutmayaq, ayrı cür deməyək. Türkiyə Cumhuriyyəti istəməsəydi, Kərküklər o vəziyyətə düşməzdi.
Daha doğrusu AK Parti istemez. Belli de. Yani AK Parti var. Kanalda Türkiye Cumhuriyeti'nin iç hakimiyeti diyelim. Ona göre de Türkmenler Türkiye'ye girebilmir. Türkiye deyibdi ki, Türkmenlerin rəhbərlərindən biri gəlib Əhməd Davudoğlu ilə da görüşübdü. Türkiye Cumhuriyeti'nin adamları ilə, hakimiyyətin adamları ilə görüşüb. Bunlar deyiblər, darıxmayın, biz sizi qoruyacaq. Nə təhər? Çadır verəcək mərzin o tərəfində, sərhəddin o tərəfində. Bizim torpağımızda yox. Nə oldu? Məyər Türkmenler murdardı, mındardı, sizin orucuzu namazı mı batil eləyəcək? Nə təhər olur? Ərəblər gəlir, İstanbulu tutur. Türkmenler deyir ki, bizə icazə verin, sizin torpağınızda sakin olaq. Yəni, o sərhəddin o tərəfində İstanbula gəlmirik. Onu da eləməyiblər. Ona görə də biz dərsimizi almalıyıq. İndi biz bunları dedik. İnanın, AK Partiçilər düşəcəklər bizim canımıza müxtəlif adlarla görəcəksiniz. Bizimkilər deyil çoxu. Yəni, AK Partinin Türkiyə Cumhuriyyətinin adamı deyil. Bizimkidir ki, orada gedib 5 dolarına başlayacaqlar bizə hücum edirlər. Eləsinlər. Nə eləyirlər, eləsinlər. Bir məsələyə də mən Sayın Sadıq bəy, bu Türkmen məsələsinə əlavəniz varsa buyurun. Yox, mən... Bu ki, Daişi Amerika çomaq eləyibdir, Ərağı bir yerdə saxlasın, mən inanmıram. Sizin fikriniz nədir? Mən də inanmıram. Əslində, orada bu, yəni, yenə deyirik ki, məsələləri dərindən təhlil eləmək lazımdır. Burada çomaqdan söhbət getmir. Burada o regionda baş verən hadisələrdən söhbət gedir. Mərkəzi hökumətin 2003-cü ildən sonraki prosesdə yaranmış İraq dövləti, deyək, bir parça İraq dövləti idi. Yaranan İraq dövlətində aparılan siyasətlər, islahatlar o qədər yanlış idi ki, bu yanlışlığın nəticəsində orada yaşayan sünnilərin tamamilə haqları pozulurdu. Hər gün şəhərlərdə partlayışların olunması, bombaların qoyulması, xüsusilə şiələrin yaşadığı bölgədə. Bir dənə bu kürdlərin idi ki, həm mərkəzi hökumətdən pul alırdılar, həm Amerikanın müəyyən deyək ki, imkanlarından istifadə edirdilər ki, öz şəraitlərini yaxşılaşdırsın. Amma bunların da mərkəzi hökumətlə həmişə problemləri olurdu siyasi məsələlərdə, iqtisadi məsələlərdə. Yəni, məsələ çox dərindir, köklüdür. Bu ixtilafların nəticəsidir ki, belə bir şərait, yəni bir yerdə ki, münbit bir şərait var ki, mikrob olsun, orada o mikrob olacaq da bundan qaçacaq bir şey yoxdur. Bugünləri IŞİD-in, DAEŞ-in də yaraması o bölgədəki o ağır siyasi ya deyək ki, o böhran durumların nəticəsidir. Suriyada Bəşar Əsədin apardığı siyasətlərin nəticəsidir. Və bu kimi məsələlərdir ki, hamısı əl-ələ verirdi ki, bugünlər onlar fikirləşir ki, bizim gücümüz harada ola bilər? Sünnilərin yanında olmaqla. Sünnilərdən bir siper kimi istifadə edirlər, öz proseslərini aparırlar. Sünnilərin də mərkəzi hökumətdən narazıdırlar. Çünki heç bir vəclə hökumətdə təmsil olunmur. İmkanları qıtlaşıbdır. İranın apardığı mərkəzi, yəni Nuri Əl-Malikiyə apardığı, verdiyi dəstəyi nəticəsində bu qədər olaylardan sonra durum gəlib bura çıxıbdır. Mən düşünmürəm ki, məsələn, yəni buraxın Amerikanı, heç bir dövlət belə bir böhranlı şəraitdə vahid İraq düzəldərəm. Yenə də mən düşünmürəm. Vahid İraq üçün bu böhranı yaradı. Bu böhranı yaradı və düşünmürəm ki, Amerikan bundan sonra hövsələsi olsun, gətirsin məsələn, yenə də 100 milyardlar dollar qoysun ki, İraqın bütövlüyünü qorusun ya qorumasın. Burada tamamilə proses başqa bir istiqamətdir. Sadıq bəy, ümumiyyətlə, çomaq istifadəsi o zaman ola bilər. Amma çomaq istifadəsi o zaman ola bilər ki, o dediyin quruh, o dediyin məmləkətin kontrolunda olsun. Bəli, mütləq olmalı. O ola bilər. Burada bir şərait yaram. IŞİD və ya DAEŞ Amerikanın kontrolunda deyil, Amerikanın əleyhinədir. Ona görə Amerika onu çomaq eləyə bilməz. Amerika yaranan şəraitdən istifadə edib deyə bilər ki, sizin yeganə həyatınız bir olmaqdadır. Bir olmazsanız IŞİD səni də yiyəcək, onu da yiyəcək. Bunu deyə bilər. Amma o qurula biləcək, qurula bilməyəcək bir ayrı şeydir. Yəni, Amerika deyir ki, bəli, Amerika bu IŞİD gəlmədən əvvəl deyirdi ki, Nuri Əl-Malikiyə narahat idi ki, sən örgütçülük eləyirsən, yəni sünnüləri əzirsən, bu olmaz, bunun uzun müddətdə ziyanı olacaq. Maliki qulaq asmırdı, İranın sözünü oturub dururdu, indi Amerikanın dediyi düz çıxdı.
Amerika dəfələrlə, keçən ildən Amerika deyir ki, eləmə bu işi, sənə ziyandır. Eləmirdi, indi gördü. Amma Amerika indi deyir ki, əgər ağlınızı başınıza toplamasaz, necə kürtlər şalvarlarını qoydular, qaçdılar. Ərağın ordusu Mosulu qoydu, onların qaçanların bir dəsi gedib, Bəğdadda keçib gedib cənuba. Bəğdadda da qalmayıb. Bilirsən ki, amandır, gələrlər bura, bunlar durmayacaqlar. Ona görə Amerika deyir ki, Nuri Əlmanı ki, və ya Şiyələr sizi də yiyə bilər, kürtlər, siz də kəsəniz ki, bir rəqəm deyilsiniz. Bu bəlli oldu ki, bir sayılmırsınız. Bax, belə bu işit bilirsiniz neyini yer. İşit əgər istəsə, bu cür ki görünür, əgər istəsə, işit o 7 minlik ordunun yarısını göndərsə, Kürdistan 2 gündə alar. Bu cür görünür. Çünki işitin 7 min ordusu var, deyirlər 10 min, deyək biz 10 min olsun. Bunun bir qisməti Əraqda, Bəğdadın ətrafında savaşır. Bir qisməti Tikritdə savaşır. Bir qisməti Mosulun özündə oturubdur. Bunun nə qədər cəbhəsi vardır? Bütün başda nə qədər cəbhədir? Kərküşün yanında cəbhələri var. Hər yer cəbhədir. Bunun heç belə 1000 nəfərin hələ Kürdistana göndərməyibdir. Kürdlər bu cür darmadağın, qaça qaçdı, əlfərar, ya aray gəl, qaçın gəldim. Bilsin. İndi bu təsəvvür edin ki, eşit məsələn, şiyələrlə dil tapa, deyək ki, mənə bir ay vaxt verir. Kürtlərdən mən bir haqqı səv eləyəcəm. Fikirəsiz kürtlərdən ordunu boş edir. Bir nəfər qala bilər o Kürdistanda. Bu cür ki, görünür, heç bir nəfər qala bilər. Hamısı qaçacaqlar, ya Ərağa, ya İrana, ya da Türkiyə qaçacaqlar bu dərdə. Yəni, bunun, üzr istəyirəm, bunu da deyim ki, bu prosesin siyasi çözümü hələ bu tezliyə görünmür. Zamanımız çox məhduddur, iki telefonumuz var. Sadəcə bunları qəbul edə bilərik. Almaniyadan mümkün olsa çox qısa. Buyurun fikrinizi. Sonra Təbrizdən. Buyurun. Əleyhissalam. Əleyhissalam. Hər vaxtınız xeyir. Bəli, bizim proqramın sonudur. Mümkün olsa çox xülasə eləyin lütfən. Okeydə belə olsun danışa bilək. Çünki yəni bizə elan eləyirlər ki, məhduddur. Biz yenə 5 dəqiqə bitirək. İşit gəlirik, qaçmalıyıq. Tez eləyin. Xülasə elə lütfən. Əvvəla deyim ki, Amerika nəyisə onları toplayıb ora, ona mən fikrimi bildirmək istəyirəm. Əvvələ bəllidir ki, müsəlmanlar tamam müsəlman ölkələrində bir-birinin tarix boyu qanını içib. Xalqa qanıtdıran özləri həniz o müsəlman, o biri müsəlmanın başını kəsib topu oynayıb və bunu başlanğıcı da ən İslam tarixinin əvvəlindən olubdur. Göz qabağındadır. Bunların elə hamısı məkidlərdə, mənbərlərdə, mollalar adlı insanlara da deyib, o biri qrup gəldi, onu kəsdi, bu gəldi, onu kəsdi. Bunu sadəcə gözümüz açandan eşitmişik. Hər bir adam savadsız və savadlı insanlar. O adamlar iki tarixi araşdırıb, onlar bilirlər İslam dini haçandan başlayıb. Amma öz yaşadığımız dövrü, öz gözümüzlə gördüyümüzü Cümhur İslamı bunu İranda eləyibdir. Və xalqın başına gətirib və Suriyada, Əraqda da bunu eləyib. Tamam, bombalar, partlama. İndi dünyanın müsəlmanlar vırıb, nədən bəs Amerika öz xalqına bombu qoyub öldürmüş? İndi deyəcəm, görüb ki, Amerikalılar buralar xiyabanda öz xalqının başını kəsib, nə isə bu xalq alacır düşünür, niyə mənim kimi düşünmür, bunun başını kəs ondan sonra cahat ver, onu öldür, Obama cahat versin, Obama kimi fikirləşməyənləri qırsınlar. Belə bir şey olub, indi hər şey, hər toxum müsəlman ölkədə xalqın başına hər müsibəti gətirirlər. Əfqanistanda. O zaman bir-birinin dərisini soyur, bir dənə intixabatı bir yerə yığışdırəlmirlər, axırda gəlb vəsadətçi düşürlər sən Allah, Amerika ki, yardım elə ki, bizim intixabatımız düz getsin. Nə düzdür müsəlman ölkələrinin? Bir də hələ qərbi yapışalar, avara qalıbdır, müsəlmanın bir qərbi də avara qalıbdırlar nəlində. Müsəlmanın nə düzdür ki, o ölkədə nə düz gedir ki? Adam videolara baxanda divanı olur. Axı, orada insan yaşayar. Eləncə fikirlən insan olar. Bir də başqaların itham eləyirlər. Bunu burada gedirdi, bitirdi. Saqqalı düşüb qərbidə, bax, gəlib düşüb hara, adını da çəkməlidə, harasına, peyitlərinə
örken dolanmış. Ya bu kimi hıyabanda, Alman hıyabanlarında çıkıp Allah'u ekber polise hücum edip polisi vur. Bak bunu bir yere toplamalıdır. Gelip vurup öldüresin. Alman polisi de insanlık namına adet ile bir insanı vurmuyor. Bunlar ama hayvan kimidir. Polise de burada da hücum edildi. Aydın. Çok sağ olun. Tebriz'de mümkün olsa çok kısa. Buyurun. Alo. Ver buyurun. Sizi selamlayacağım. Sağ olun. İş mesele favori deyip çeşmek değilim. Bir iki tüylerden ben... Alo. Buyurun buyurun. Tüylerden kullanan hayç edeyim ki Türk solası, Azeri solası, her ne mene solası. Aslen Erdoğan hükümetinin üstünde bir soru kullu hesap geçmesinler. Eğer bu seride bu vagen Cumhurbaşkanı olsa vay tüylerin halına diye. İkinci sizin televizyonunuza ve Ahmet Ovalı'ya bir teşekkür borcum vardı ki. Çünkü vagen Karadağ meselesinde eğer o yüzden nişan vermeseydi Karadağlılar büyünleri bu her sizin çıkardaşı arkadaşı oldu. Böyle ekseni Tebriz'de olanlar da giydirirler, giydirirler, esliyetli yedirini ve esliyetlerini koruyurlar. Buna göre mesela teşekkür edeceğim. DAEŞ meselesine geldiğimiz zaman, DAEŞ meselesi Amerika'nın onun bunun işi de, DAEŞ meselesi hemen bizim öz devletimizin ve bir etrafımızda olan bu AK Parti kimi devletlerin Suriye cephesinden zenci tersinler Irak'a, zenci o kısmette zayıflatsınlar. Tersinler bu kısmete. Ve inşallah da bu bizim çok heyrimiz olacak, zararımız olmayacak. Bazı mesajlar var ki asılıp temokalım istemiyorum televizyonda diye. Belki siz ayende ümit var oğlum, ben de ümit varım. Ben de onun için çok güzel şeyler olacak bu ayende de inşallah. Sağ olun. Çok teşekkürler. Sağ olasınız. Ahmet Bey, bizim herhalde biz vaktimizde. Ben teşekkür ederim telefonu eleyenlerden. Nəzər verildi. Möhtərəmdir hər kəsin ki, sağ olsunlar. Mən də təşəkkür edirəm dəvətə görə və tamaşaçılara. Belə təşəkkür biz də bütün seyircilərimizə çox sağ ol deyirik. Xüsusən də telefon açıb fikir mübadiləsi aparanlara. Təşəkkürlər. Növbəti verilişə qədər sağ-salamat qalın. Hələlik.